Tezliklə işğaldan azad olunmuş ərazilərdə Azərbaycanın yeni regional radio kanalı yayımlanacaq. 102.7 MHz işçi tezliyində olacaq CBC FM kanalının Şuşa şəhərindən yayıma başlaması nəzərdə tutulur. Müxtəlif dillərdə yayım aparmaq imkanları və daha münasib maddi-texniki bazaya malik olması CBC-nin müsabiqədə qalib gəlməsinə səbəb oldu. CBC FM dinləyicilərə gün ərzində hər saatin əvvəli bir neçə dildə 8 xəbər buraxılışı təqdim edəcək. Radio kanalda Azərbaycanın tarixi, mədəniyyəti, ədəbiyyatı, milli mənəvi dəyərləri haqqında faydalı layihələrlə paralel olaraq CBC telekanalının proqramları da yayımlanacaq. Dinləyicilərin nasidə vaxtının səmərəli təşkili üçün radio kanalda musiqi və audio kitablar da təqdim olunacaq. CBC FM-də yayımlanan verişlər internet üzərindən də izləmək mümkün olacaq. CBC Qarabağda radio yayıma başlamaq üçün texniki imkanlarını da səfərbər edib. Yayım üçün ən müasir avadanlıqlardan istifadə olunması planlaşdırılır. Təkcə biz də planlaşdırırıq radio yox, orada radio studiyasının vizualizasiya da olacaq. Yəni ki, biz eyni vaxtda təkcə radio proqramları yox, eyni zamanda video proqramları da hazırlaya bilərik. Nəzərdə tutulur internet vasitəsilə yayımlanması, YouTube kanalı ilə yayımlanması, təkcə səs yox, video görüntülərlə. Ondan əlavə olaraq, radio studiyada olan verişlər biz körpü ilə birləşdirə bilərik televiziya yayınını bir yerdən. Xatırladaq ki, Milli Televiziya və Radio Şurasının Qarabağda regional radio kanalının açılması üçün elan etdiyi müsabiqədə Caspian International Broadcasting Company məhdud məsuliyyətli cəmiyyətinin CBC FM radio kanalı qalib gəlib. Şuşada yayımın yaxın zamanda başlaması planlaşdırılır.